filmi seçmekle sözümü demiş olacağım. Ancak sadece nasıl tutmak istedim. Çünkü deyim ki Ramazan ayındayız. Herinizin bayramını tebrik edin. Bazı şehirden arasında Allah'tan səbir diliyorum. Allah size güc güvvet versin ki bu ağır ve şerefli yükü sinirlerinizde taşıyabilirsiniz inşallah. Yəqin ki burada müəllim kalitli de var. Esas sözüm Hüdaisin müəllimlərinədir. Son zamanlar tədbirlərdə dəvət alır. Körpə şaqları hazırlaşdırırlar, yəni şərtlərlə bağlı tədbirlər keçirirlər. Çox gözəl bir tədbirə layiqdir. Ancaq bir iş var ki, bir xahişim var ki, daha nikbin notlara toxunmasınlar. Çünki bu yaxınlarda bir tədbirdə iştirak edirdim. Üçüncü sinif uşağı o qədər qorraza girdi ki, təsəvvürün həm bir uşağının öz halıcısı oldu, həm də ki, dəvət olan şəhər anamızın halı ondan da bir tərəf oldu. Daha vətəntərlər ruhla, yəni, hazırlanırlar, coşquyla və s. Hər birinizə səbir diləyirəm, Allah bütün cəmşəhərlərinizə rəhmət eləsin.